buyurur İmam Zaman Allah'ın iradəsinin dəlilidir. Nə demək istəyir? Dəlil nədir? Dəlil yəni yol göstərən. Dəlil yəni nişanə. Yəni Allah harda, nəyə iradə eləyir? İmam Zamandan bilmək olur. Çünki nişanəsi odur. Bax İmam Zamana, biləcəksən ki Allahın iradəsi nəyədir? Allah nəyə iradə eləyir? İmam Zaman əleyhissalam buyurur, bizim qəlbimiz Allahın iradəsinin qabıdır. Yəni Allah iradəsi tökülür bizim qəlbimizə və siz bizə baxsaz, başa düşərsiniz ki Allahın iradəsi nədir? Bizim iradəmizlə Allahın iradəsi eynidir. O istədiyinə görə biz istəyirik. Yəni hər nə imam istəsə, rahat şəkildə başa düşə bilərsən ki, bu Allahın istədiyidir. İstəsən yer üzündə Allahın iradəsini tapasan, get imama tərəf, get imamın elədiklərinə bax. Onu başa düşəcəksən, Allah nə istəyir? İmam zamanın istəklərini tap. Onu tapsan, Allahın istəklərini tapacaqsan. Ümmət imama Allahın iradəsi kimi baxmadı deyə təslim olmadılar. Adı özləri kimi bir adam kimi baxdılar. Ümmət imama Allah iradəsi kimi baxmadı deyə məmun kimilər cürət elədilər imamlara zəhər versinlər, şəhid eləsinlər və insanların içində, arasında bu işi gördülər. Həzrət Əli əleyhissalam müharibələrin birindən qayıdırdı. Bir məntəqədən keçəndə namaz vaxtı daxil oldu. Namazın vaxtı girdi, imam namaz vaxtını dayanmadı. Davam elədi. Yazınlar, bütün qoşun dayandı namaza. Hamısı düşdülər. Baxdılar, gördülər, Əli dayanmayıb namaza. Gedir. Əli dayanmayıb. Düşün, düşün, namazımızı qılaq. Yəni, bunlar çox təqvalıdırlar axı. Yazınlar, Əli və Malikdən başqa heç kəs hərəkət eləmirdi, hamı dayanmışdı. Gəldilər namazdan qılandan sonra çatdılar bunlara. Həzrət Malikdən soruşdular ki, niyə dayanmadın namaza? Niyə namaz qılmadın? Dedi, mən nə bilim, Əli dayanmadı, mən də dayanmadım. Mən bilmirəm niyə dayanmadım. Amma baxdım, gördüm, Əli dayanmır, mən də dayanmadım. Əli qılmadı, mən də qılmadım. Bunun başqa cavabı yoxdur. Yəni görmürsünüz, körsüz, qılmadıdan Əli namazı qılmadı. Demək, qılmaq lazımdır burada. Və maraqlısı budur ki, yazırlar, Malik heç vaxt gəlib soruşmadı Həzrət Əlidən ki, o məntəqədən keçəndə niyə dayanmadıq namaza. İmamı bu həddə itaat eləmədilər. Ki imam hətta namazı qılmasa, görək qılmayasan. Harada qılacaq, orada qılacaq. Özvə tərəf seçməlisən. Mən nə Əlinin yanındayım, nə də Muaviyənin yanındayım. Biz haradasan? Əlinin yanında deyilsənsə, artıq Muaviyənin yanındasan. Yəni, hər kəs Allaha bəndə deyilsə, şeytana bəndədir. Üçüncü yol yoxdur. Allah istəyən kimi yaşamıramsa, artıq şeytan istəyən kimi yaşayıram. Dinin vacibatından 10 dənə vacibatı var. Onun ikisi nədir? Təvəlli və təbərri. Bunlar dinin vacibatıdır. Düzü təəssüf ki, bunlar barəsində danışılmır. Ancaq elə namaz, oruc. Amma təvəlli və təbərri namaz qədər vacibdir, oruc qədər vacibdir, həc qədər vacibdir. Allah dostunun vilayətində olmalısan, Allah düşməninin vilayətində olmamalısan, bu vacibatdır namaz qədər. Ancaq Allah dostu ilə dost olmaq yox ha, Allah dostunun vilayətində olmaq.
Yəni özünə tərəf seç. Allah dostunun tərəfindəsən, yoxsa Allah düşməninin tərəfindəsən? Allah ki deyir, təbərrü sənə vacibdir, yəni Allah düşməninin vilayətində olmamaq. Ola bilər isə Allah düşməni ilə bir saat da yan-yana oturmamısan, amma onun vilayətindəsən. Ola bilər Allah dostu ilə heç bir dəqiqə üz-üzə gəlməmisən, amma onun vilayətindəsən. Deyərsən, bu necə olur? Deyim sənə, nümunə göstərim sənə. Üveys Qərəni Allah dostunun vilayətindədir, Peyğəmbərin vilayətindədir, amma ölənə qədər nə Peyğəmbər onu görüb, nə o Peyğəmbəri görüb. Bir-birlərini görməyiblər, amma Üveys Peyğəmbərin vilayətindədir.